Ötən gün ölkədə 3 model tipli xəstəxananın açılışı baş tutub. Bilgə qəsəbəsində yerləşən xəstəxanadan savayı, həmçinin Sumqayıt şəhərində eləcə də Saray qəsəbəsində də model tipli xəstəxanalar istifadəyə hazırdır. Modul xəstəxanaları 100 palatadan ibarətdir. Hər palatada 2 çarpayı var. Bu isə o deməkdir ki, hər modul xəstəxanası eyni zamanda 200 koronavirus xəstəsini qəbul edə biləcək. Ötürülən hava xüsusi ventilasiya qurğuları vasitəsilə təmizlənir. Onu da deyim ki, hər korpusun özünün ventilasiya qurğusu var. Koronavirus xəstələrinin müalicəsində böyük rolu olan otaqlardan birindəyik. Burada oksigen kompresori yerləşir. Məhz bu kompresorun işi nəticəsində oksigen koronaviruslu xəstələrin palatalarına ötürülür. Gördüyünüz bu məkanda isə ehtiyat oksigen balonları var. Ehtiyat oksigen balonlarının sayı 100-dür. Azərbaycanda daha 6 modul tipli xəstəxananın tikintisi planlaşdırılır. Bununla da koronavirus xəstələri üçün 2000 çarpayılıq ehtiyat yaranacaq. Sevinc Əminzadə, Cavid Qədirov, CBC.